30 ildən çoxdur bu təcrübəni mən bilirəm və sınamışam, uşaqlara da etmişəm. Yəni öz uşaqlarıma çox xeyir olur. Mən öz pişirdiyim Daxçınlı qəndimləndir, amma Ağqətdən də kim pişirməyibsə Ağqətdən də edir. Fərq etmir, çünki hər ikisi pisoqdan düzəldiyi üçün mən bu qəndimə edirəm. Ağqəndi işlətmirəm, istifadə etmirəm. Siz də belə qəndi yandırın. Təsəvvür edin ki, öz sürəyə çox xeyirdir. Sınağımdan keçirmişəm. Siz də edin, öz sürəyinizə xeyir etsin. Böyüklər də isə bilər, uşaqlar da fərq etmez. Görürsünüz, belə yanacaq bu qənd. Əriməlidir, yanmalıdır. Buna xeyir edən budur. Burada da suyu qoyuram. Biraz acı olur düzdür, ama dərmandan xeyirlidir. Biraz belə uşağa içirdərsiniz.